Selam değerli izleyiciler. Bu videoda size Dövlət İmtihan Mərkəzinin test toplusundakı məqsəd və intonasiyaya görə cümlənin növləri testlərini izah edəcəm. Birinci sualda soruşur ki, biri əmr cümləsidir. Əmr cümləsi üçün həmin cümlənin xəbəri feilin əmr şəklində olmalıdır. Bəs feilin əmr şəkli necə yaranır? Onu deyim. Feilin kökü və yaxud da ki, feilin başlanğıc forması, qısa yazıram bıfı, başlanğıc forması, və yaxud da ki, mamə inkarlıq şəkilçisi, üstündə şəxs şəkilçisi. Yəni, əmr şəkili belə yaranır. Feilin kökünün bayağı başlanğıc formasının və ya mame inkarlıq şəkilçisinin üstündə şərh şəkilçisi, yəni xəbərli şəkilçisi olarsa, o əmir şəkli olar. Dediyimiz qaydalar nəzərə alaraq baxaq. Yer kimi keçməsin. Keç feilin kökü, mame inkarlıq və üçüncü şəxsin xəbərli şəkilçisi. Dediyimiz düsturə əsasən gəlir. Demək ki, bu feilin əmir şəklindədir. B variantında baxsaz görərsiniz ki, çıxarmaq, çıxartmaqdır. Bu da xəbər şəklindədir deyə, xəbər şəklindədir deyə əmr ola bilməz. Var olsun dünyada yaradan əllər. Bu əmr şəklində olsa da, ancaq yüksək hiss və həyəcanla deyilib və nida işarəsini görürsünüz. Demək ki, bu cümlə nida cümləsidir. Bu isə feilin vacib şəklidir. Vacib şəkli olduğu üçün də əmr şəkli, əmr cümləsi ola bilməz. Gördün də bu işlərin axırı nə oldu? Bu da nida cümləsidir. Keçirik növbətisinə. Əmr cümləsi hansıdır? Yenə də həmin qayda ilə baxacağın. Çay da yavaş-yavaş axsın sular boyunca. Ax feilinin üstündə, feilin kökünün üstündə şəxs şəkilçisi var. Demək ki, feil əmr şəklindədir. Cümlənin də xəbəri feilin əmr şəklindədirsə, demək ki, cümlə də əmr cümləsidir. Fatimə nənəsi gildə yaşayırdı. Bu da zaman şəkilçisi var. Zaman şəkilçisi də varsa demək ki, xəbər şəklidir. Xəbər şəkli də əmr cümləsinin xəbəri ola bilməz. Demək, Nəbinin düşmənləri buradan keçənlərə güllə atarmışlar. Bu da zaman şəkilçisi var. Demək ki, xəbərdir. Xəbər də əmr ola bilməz. Heç yana, heç yerə mən tələsmirəm. Həm xəbər şəklindədir, həm də ki, yüksək hiss və həyəcanla dediyi üçün nida cümləsidir. Siz bizimlə qalmalısınız, bu da vacib şəklidir, bu variantda ola bilməz. Əmr cümləsini müəyyən edin, zamanın dərdini zaman unutmuş. Buradakı muş nəql etmiş zamandır. Demək ki, bu əmr cümləsi ola bilməz. Hər şey insana baxsın, insanlara baxmasın. Bunlar feilin əmr şəklində olsa da, yüksək hiss və həyəcanla deyilmiş və nida işarələrində görürsünüz. Demək ki, bu cümlələr nida cümləsidir. Yəni, bir daha qeyd edirəm, yüksək hiss və həyəcanla deyilmiş cümlələr əmr cümləsinə nida cümləsinə keçir, baxmayaraq ki, xəbəri feilin əmr şəklindədir. Bir zamanlar insanlar ehtiyac içində yaşamışlar. Yaş sözün kökü A leksik, mışdakı nəqli keçmiş zaman şəkilçisidir. Demək ki, xəbər şəklində olduğu üçün əmr şəklində olmayacaq da. İmtihana vaxtında gəlməlisiniz. Gəl sözün kökü və burada malı-məli vacib şəkilçisini görürsünüz. Bu da demək ki, əmr cümləsi ola bilməz. Əmr cümləsi üçün bir daha qeyd edirəm, feilin əmr şəklində olmalıdır. İzin ver, sən izin ver, ikinci şəxsin. Təkində olan şəxs şəkilçisi qəbul edib, şəxs şəkilçisi yoxdur, ikinci şəxsin təkindədir. Demək ki, bu əmr şəklidir. Nidanın kömək ilə əmələ gəlmiş nida cümləsi hansıdır? Sağlıqla geyəsən, mehriban bala. Nida cümləsi olsa da nidanın özü yoxdur. Ata həbs etdilər yazıq eldarı. Burada da yoxdur. Burada isə at nidası var və cümlədən virgülən ayrılıbdır. Demək ki,
bu cümlə nidanın köməyindən yaranıbdır. Digər variantlara da nəzər salsanız cümlənin nida cümləsi olduqlarını görsəniz də ancaq nida görməyəcəksiniz. Biri əmr cümləsidir. Yenə həmin qayda ilə baxırıq. Siz də bizimlə gedirsiniz. Burada get sözün kökü irsə indiki zamandır, zaman şəkilçisi varsa xəbər şəklidir. Deməli, bu da cümlənin əmr şəkli ola bilməz. Siz də bizimlə gedin. Siz gedin ində ikinci şəxsin cəminin xəbərli şəkilçisi, şəxs şəkilçisi. Demək ki, feil əmr şəklindədir və cümləmiz də əmr cümləsi olacaqdır. Bu isə burada sualı görürsünüz. Sual cümləsidir. Qardaşın tezliklə qayıdacaq. Buradakı acaq zaman şəkilçisidir. Ona görə xəbər şəklindədir. Bu ilin də baharı belə gəldi, belə getdi. Bunlar da şudi keçmiş zaman şəkilçilərdir. Zaman şəkilçiləri də xəbər şəkli əmələ gətirir. Demək ki, xəbər şəkli də əmr cümləsinin xəbəri ola bilməz deyə onlar da nəqli cümlə sayılacaqdır. Sual ədatı ilə yaranmış sual cümləsi hansıdır? Öncə bilək görək, sual ədatları hansılardır? Yəni, təkrar olaraq burada yazım sizə. Sual ədatları bunlardır. İndi bizdən sual ədatından yaranmış sual cümləsi soruşursa, baxmalıyıq, görməliyik ki, cümlələrin hansında bu ədatlardan biri var. Və variantlara nəzər saldıqda yazdığım 5 dənə ədatdan yalnız D variantında yəni görürsünüz. Demək ki, bu yaradımdır. Yenə sual ədatını soruşur. Sual ədatının yaranmaz köməklə yaranmış sual cümləsini soruşur. Yenə də bu ədatlardan birini görməliyik. Və Y variantında görürsünüz, məgər var. Burada da qeyd etmişdim. Yalnız intonasiyanın köməyi ilə yaranmış sual cümləsini istəyir. Yəni, o deməkdir ki, sual cümləsinin yaranmasında nə sual əvəzliyi iştirak etsin, nə də ki, sual ədatı. İndi baxaq görək, hansı variantda sual ədatları və sual əvəzlikləri varsa o variantları çıxaq. Neçə sual əvəzliyidir deyə demək ki, bu sual əvəzliyinin köməyi ilə yaranıbdır. Burada nədir sual əvəzliyidir deyə demək ki, sual ədatı ilə yaranıbdır. Yəni, ədatdır deyə sual ədatıdır. Bu da ədatın köməyi ilə yaranıbdır. Sən əmin qızını belə çox istəyirmişsən. Burada gördüyünüz kimi nə sual əvəzliyi, nə də ki, sual ədatı var. Demək ki, yalnız intonasiyanın köməyi ilə yaranıbdır. Burada isə bəs ədatı var, sual ədatı. Demək ki, o da ədatın köməyi ilə yaranıbdır. Həmin şərtlə digər suala baxırıq. Burada M-nı görürsünüz, M sual ədatını görürsünüz. Burada bəs ədatını görürsünüz. Burada isə yalnız intonasiyadır deyə cavabımız bu olacaqdır. Burada sual əvəzliyi var. Burada isə harayadır. Bu da sual əvəzliyidir. Sual ədatının köməyi ilə düzəlib deyil. Bir daha xatırlatmaq üçün deyim ki, sual ədatları yəni bəs məgər M üstü 4 ədatı, bir də 2 ədatıdır. Burada necə sual əvəzliyidir? Sual əvəzlikləri ilə də təkrar olaraq bir qayda deyim. Sual əvəzlikləri bildiyimiz kimi bütün əsas nitq hissələrinin sualları elə sual əvəzlikləridir deyə. Burada da necəni görürsünüz? Zərfin sualı neçənci? İnsanın ilham mənbəyi olan təbiət gözəlliklərindən doymaq olarmı? M-nı gördük burada. Demək ki, bu sual ədatının köməyi ilə yaranıb. Nədəndir sual əvəzliyi? Sənə haradan zəngilər sual əvəzliyi? Yenə sual ədatının köməyi ilə istəyir.
Sen de mi? Mini gördük. Demek ki bu edatın kömüğüyle yaranıbdır. Hansı sual cümlesi cevap tələb etmir? Buna biz retorik cümle deyirik. Retorik cümle, yəni cevabı belli olan suallardır deyə onlara cevap tələb olunmur. Baxa, hansı Nesimin əsərlərini oxumuşsam, bəli, buna cevap verə bilərik. Bəli, oxumuşam, xeyr, oxumamışam. Birə cevap vermək mümkündür. Axşam tədbirə gələcəksən mi, gələcəm, gəlməyəcəm, bəlkə də gələcəm falan cevaplar vermək mümkündür. Tətili Şuşada mı keçirəcəksən? Bəli, Şuşada keçirəcəm, hələ bilmirəm və s. digər cevaplar verə bilərik. Dostunu görə bildim mi? Görə bildiyim qismət olmadı. Və digər cevaplar vermək mümkündür. Kim öz ayranına turş deyir? Bunun cevabı hər kəsə bəllidir. Hər kəs bilir ki, heç kəs öz ayranına turş deməz. Demək ki, bu cevap tələb etmir. Hansı sual cümləsi cevap tələb etmir? hansı rəsm əsərləri natürmort adlanır? Buna əlbəttə ki, cevap vermək mümkündür. Deyə bilərik ki, cansız mənzərələrin şəkillərini çəkən, çəkilən rəsimlər natürmort adlanır. Buna cavab vermək mümkündür. Və ya deyə bilərsən ki, bilmirəm. Sən də mi tədbirə gələcəksən? Bəli, xeyr, cavab verə bilərik. Tətildə rayona gedəcəksən mi? Bəli, bilmirəm. Bəlkə də dəliyə öydün nə faydası var? Bu isə cavab tələb edilmir. Çünki bunun cavabı hər kəsə bəllidir ki, dəliyə nə qədər öğüt versin də onun heç bir mənası yoxdur, faydası yoxdur. Doğrudurmu dəniz rəsimləri çəkən rəssamlara marinist deyirlər? Bəli, və ya da deyirsən, bilmirəm. Cümlə haqqında verilmiş fikirlərdən biri doğru deyil. Məqsəd və intonasiya görə 3 növü var, bu yanlışdır, 3 yox, 4 növü var. Ona görə yanlış olanda bu olacaqdır. Bir sözdən ibarət ola bilir. Bəli, tezdir, gecdir, axşamdır. Gördüyünüz kimi oldu. Qrammatik əsası olur. Bəli, bildiyimiz kimi cümlələr ilə qrammatik əsasında yaranır. Ya xəbər, ya da mübtədə əsasında. Demək ki, bu da doğrudur. Quruluşca sadə bir qrammatik əsasdan ibarət olarsa sadə, iki və daha artıq qrammatik əsasdan ibarət olarsa mürəkkəb olur və cümlənin də qaydası odur ki, cümlə bitmiş fikir ifadə edir. Sual cümlələrindən biri həm sual ədatı, həm də sual əvəzi ilə yaranmışdır. Baxaq, burada mı ədatı var, sual əvəzliyi yoxdur. Nədir? Sual əvəzliyi var, ədat yoxdur. Sual əvəzliyi var, ədat yoxdur. Mu ədatı var, sual əvəzliyi yoxdur. Bəs sual ədatı necə isə sual əvəzliyi? Hər ikisində istədiyi üçün cavab Y olacaqdır. Sual cümlələrindən biri sual əvəzliyinin köməyi ilə yaranıbdır. Sual əvəzliyi gördüyümüz kimi necədir? Sual əvəzliyi var. Bu yalnız intonasiya ilə yaranıbdır. Bu da yalnız sual intonasiyası ilə yaranıbdır. Bu ədatın köməyi ilə. Bu isə yenə ədatın köməyi ilə yaranıbdır. Yenə soruşur sual cümlələrindən biri sual əvəzliyinin köməyi ilə yaranıbdır. Bu ədatdır. Bu da ədatdır. Mömü ədatı ilə. Bu isə nə sual əvəzliyi var və bizim də sual əvəzliyini soruşurdu deyə cavab C olacaqdır. Bu iki sual ədatıdır. Bu da ədatla yaranıbdır. Bu da mi sual ədatı ilə yaranıb. Bizdən isə sual əvəzliyi soruşurdu. O da nə olacaqdır. Cümlələrdən birində həm ədat, həm də əvəzlik eyni intonasiyanın yaranmasına xidmət etmişdir deyir. Burada görürsünüz ki, bəs sual ədatı var, bu da nə sual əvəzliyi var. Sual ədatı və sual əvəzliyi nə yaradar?
sual cümləsi yaradır. Demək ki, hər ikisi eyni intonasiyanı, yəni sual intonasiyasını yaratmışdır. Cavab B olacaqdır. Hansı bəndlərdəki sual cümlələrində sual əvəzliyi işlənibdir? Sual əvəzliyi istəyir bizdən. M ədaddır. Burada niyə sual əvəzliyidir? Məgər sual ədatı? Qatarlaşıb nə diyardan gəlirsiniz? Hansı diyardan gəlirsiniz? Bu sual əvəzliyidir. Hansı da elə sual əvəzliyidir? Bu da 2, 4, 5 olacaqdır. Klasteri tamamlayan nümunələri müəyyən edin. Klasterin şərti budur ki, sual cümləsinə çevrilməyən cümlə hansıdır? Yəni, hansını sual intonasiyası ilə desək, alınmaz. Yəni, cümlə təhrif olunmuş olar. İdealınıza xas çalarlarla xarakterinizi zənginləşdirin. Bu, sadəcə bir əmr cümləsidir. Bunu istəsəz də sual intonasiyasına demək olmur, məna uyğun olmur. Biri budur. Tənbəlliyə mübtəla olan məsuliyyətin önəmli dərk etməyəndir. Bunu indi intonasiya ilə deyirik. Tənbəlliyə mübtəla olan məsuliyyətin önəmli dərk etməyəndir. Belə deyib, bunu sual cümləsinə çevirə bilirik. Demək ki, bu çevrilə bilir. Səni mədh edəndən uzaqlaş və özünü ondan gözlə. Bu bir əmr cümləsi deyir və intonasiyada çevirsəz, görərsiniz ki, məna uyğun gəlmir. Ancaq bunu çevirə bilərik. Tamas zəncirlərini ancaq ağıl qıra bilər, deyə sual verə bilirik. Ona sirlərimizi deyil, önəmli olan sözləri deyimmi? Demək ki, bunu da çevirə bilirik. Çevirilə bilməyənlər 1-dən 3 idi. Nöqtələr qoyub və soruşur ki, cümləsində nöqtələrin yerinə hansı söz yazılsa, cümlənin sonunda sual işarəsi hökmən yazılmalıdır. O, olmaya iş yoldaşları haqqında yaxşı sözlər demişdi. Cavab B. Yəni, nöqtələrin yerinə uyğun gələn budur. İgidlər qılınclarınızı qından çıxarın cümləsini məqsəd və intonasiyaya görə hansı növdə işlətmək olmaz deyil. Burada gördüyünüz gibi cümlənin xəbəri feilin əmr şəklindədir. Əmr şəklindədirsə, demək ki, bu cümlə əmr cümləsi ola bilər. O zaman əmr yazılan variantları çıxarırıq. Və bunu yüksək hiss və həyəcanla desək, bu cümlədə nidaya çevirir. Demək ki, nidaların da üzərindən xətt çəkirik. Nəqli cümlənin xəbəri feilin əmr şəklində olmaz deyə nəqli ola bilməz. Və istəsəz də bunu da sual intonasiyasına deyib, sual intonasiyasına çevirmək olmur. Nəqli cümləni intonasiyanın dəyişməsi ilə əmr cümləsinə çevirmək olur, yanlışdır. İntonasiya ilə nəqli cümləni əmr cümləsinə keçirə bilmərik. Əmr cümləsi üçün bir daha qeyd edirik, feilin xəbəri, cümlənin xəbəri feilin əmr şəklində olmalıdır. Demək ki, bu yanlışdır. Bəli, nəqli cümlənin sonunda nöqtə qoyulur. Əmr cümləsinin qurulmasında əmr ədatları da iştirak edə bilər. Bəli, iştirak edir. Nida cümlələri intonasiya və nidaların köməyi ilə yaranır. Bəli, sual cümlələrinin bəzisinə söz cümlə ilə cavab vermək mümkündür. Bəli, söz cümlədə bildiyimiz kimi təsdiq və inkar ədatları, eləcə də modal sözlərlə, nidalarla cavab verilir. Məsələn, dərsə gələcəksənmi, buna sadəcə bəli deyərək söz cümlə ilə cavab vermək mümkündür. Demək ki, Y variantda doğrudur. Hansı əmr cümləsini sual cümləsinə çevirmək olmur? Məsələn, bunu çevirə bilərik. Onlar da içəri girsinlər. Demək ki, bunu çevirə bildik. Ancaq bunu intonasiya ilə desək, görürük ki, heç mənaca uyğun gəlmir. Ancaq C bəndini olur. Mən də tədqiqatla məşğul olum. Olur. Biz də gəncləri dəstəkləyəkmi? Olur. Heç kim bizi görməsin. Bu da mümkündür. Demək ki, B-də olmayacaqdır.
Əmr cümləsi tam burada klasterin deyir yerinə uyğun gələ bilməyəcək variantı seçin. Xəbəri əmr şəklində olan bütün cümlələr əmr cümləsi deyil. Doğrudur. Çünki yüksək hiss və həyəcanla dediklərimiz cümlələr də nida cümləsi də ola bilər. Ona görə də bu doğru variantdır. Müftədası bütün şəxslərdə ola bilmir. Bu isə yanlış variantdır. Məsələn, mən oxuyum, sən oxu, o oxusun, biz oxuyaq, siz oxuyun, onlar oxusunlar. Fikir verdinizsə, hər üç şəxsin həm təkində, həm də cəmində ola bildi. Müxtəlif mənaçalarları olur, bəli. Əmir, nəsiyyət, xayiş, arzu ola bilir. Demək ki, bu da doğru fikirdir. Sonunda nöqtə qoyur, bu da doğru fikirdir. Xəbəri bir qayda olaraq, bəli, feilin əmir şəklində olur. Ağıllı adam dinləməyi və nəticə çıxarmağı bacarandır. Nümunədə məqsəd və intonasiyaya görə sadə cümlənin hansı növünə çevrilə bilməz. Burada görürük ki, bu ismi xəbərdir. Demək ki, əmr cümləsi ola bilməz. Əmr cümləsinə çevirə bilməliyik. Niyə? Çünki əmr cümləsi üçün əmr şəkli mütləqdir. Məsələn, bunu xüsusi intonasiya ilə desək, ağıllı adam dinləmək və nəticə çıxarmağı bacarandır, desək, sual cümləsi ola bilir. Yüksək hiss və həyəcanın desək, nida cümləsinə çevirlər. Və normal intonasiya ilə desək, nəqli cümləsi ola bilər. Bayaq da sual cümləsində demişdim. Hansı cümlədəki nöqtələrin yerinə bütün sözü yazılsa, mühakimə doğru alınar. Baxırıq. Bütün nida cümlələri nidanın köməklə yaranır. Bu yanlışdır. Yalnız intonasiyanın da köməklə yarana bilir. Yaşasın Azərbaycan xalqı. Burada gördünüz ki, yalnız intonasiyaydı. Bütün nəqli cümlələr feili xəbərli olur. Xeyr, onun atası həkimdir. Gördüyünüz kimi ismi xəbər oldu. Bu da yanlış variantdır. Bütün əmr cümlələrinin xəbəri feilin əmr şəklində olur. Bəli, bu əmr cümləsinin bir qaydalı şərtidir. Sonunda nöqtə qoyulan bütün cümlələr nəqli cümlələrdir. Bu yanlışdır. Əmr cümləsində sonunda nöqtə qoyulur. Bütün sual cümlələri sual ədatları ilə yaranır. Yanlışdır bu da variant. Çünki sual ədatının köməklə yaranır, sual əvəzliyinin də və sual intonasiyasının köməklə də yarana bilir. Səhv fikri müəyyən edin soruşur. Bəzi ədatlardan sonra virgül işarəsi qoyulur. Bəli, təsdiq və inkar ədatlarından sonra virgül qoyulur. Bu doğru variantdır. İsmi xəbərli cümlələrdə əmr cümləsi ola bilər. Xeyr, ismi xəbərli cümlə əmr cümləsi ola bilməz. Yalnız feilin əmr şəklində ola bilər. Feilin əmr şəkli də yalnız feili xəbər ola bilir. Dilimizdə nəqli cümlələr daha çox işlənir. Bəli, gündəlik informasiyalarımız, məlumatlarımız, ünsiyyətimiz ən çox nəqli cümlələr vasitəsilə həyata keçirilir. Bütün sual cümlələrində sual intonasiyası olur. Bəli, istər ədatın köməklə, istər də əvəzliyin köməklə yaransın, fərqi yoxdur. Sual intonasiyası mütləqdir. Nida cümlələri nidanın iştirakı olmadığında formalaşa bilər. Bəli, bu da doğru variantdır. 29-cu sual, doğru fikirləri soruşur. Sual cümlələri yeni məlumat almaq və yaxud da ki, məlumatı dəqiqləşdirmək üçün işlədilir. Bu doğru fikirdir. Sual cümlələri sual əvəzliyi, sual ədatı və sual intonasiyasının köməklə yaranır. Bəli, 3 dənə şərti var və bu da burada düzgün şəkildə sadalanıbdır. Sual əvəzliyi ilə yaranan cümlələrə təsdiq və inkar bildirən sözlərə cavab vermək olar. Məsələn, kim dərsə hazırdır? İndi buna biz bəli və ya xeyr, yox sözünə cavab verə bilərikmi? Xeyr. Ona görə də bu yanlış variantdır. Sual ədatı ilə yaranan cümlələrə təsdiq və inkar ədatlara cavab vermək olmaz deyil. Dərsə hazırsam mı? Fikir verdiyimiz kimi mı sual ədatının köməklə yaranıbdır. Buna bəli, bəli də deyə bilərik, xeyr də deyə bilərik və bunlar da təsdiq və inkar ədatlarıdır. Bu da vermək olmaz deyirdi, demək ki, bu da yanlışdır.
Sual cümlələri yaratmaq üçün nəqli cümlənin intonasiyasını sual intonasiyasına çevirmək lazımdır. Bəli, bu da doğru fikirdir. Əgər sual intonasiyasına çevirsək, sual cümləsi olar. Cavabımız 1, 2, 5 olacaqdır. Sual əvəzliyi vasitəsilə yaranmış sual cümlələrini müəyyən edin. Sual əvəzliyi baxaq. Birinci cümlədə sual ədatı var, əvəzliyi yoxdur. Nədir sual əvəzliyidir? Məgər ədatdır, midə ədatdır. Buradakı nə sual əvəzliyidir və buradakı hansı sual əvəzliyidir? Cavabımız 2, 4 və 5 olacaqdır. Sual əvəzliyi yenə istəyir. Məgər ədatdır. Ancaq hara sual əvəzliyidir. Mi ədatdır. Nə vaxt sual əvəzliyidir. Hansı sual əvəzliyidir? 2, 4, 5. Verilmiş söz birləşmələri hansı şəkilçilərin iştirakı ilə bitmiş fikir ifadə edə bilər? Yəni, aşağıdakılardan biz xəbərli şəkilçisini seçəcəyik. Xəbərli şəkilçiləri artırılan söz və ya söz birləşmələri cümləyə çevrilir. Bu, mənsubiyyətdir. Bu isə üçüncü şəxsin təkinin xəbərli şəkilçidir. Demək ki, biri bu. Bu, cəm şəkilçidir. Bu da ikinci şəxsin təkinin xəbərli şəkilçisidir. Bu da yenə üçüncü şəxsindir. Mənəvi dəyərdir cümlə olacaqdır. Sinif nümayəndəsisən, sən sinif nümayəndəsisən. Bu da bir cümlə, sinif nümayəndəsidir. O, bu da bir cümlə. Demək ki, bu da 2, 4 və 5 olacaqdır. Bu qədər dəyərli izləyicilər.